Açıla qalıb. Özünüzü təqdim edin. Neçə yaşınız var? Hardan gəlmişsiniz? Hardan gəlmişsiniz? Evdən. Siz niyə belə doğma oxuyursunuz? Əvvəla hamınızı salamlayıram. Döndüyünüz üçün çox sağ olun. Çox-çox minnətdarım. Zülfiyyə xanım Xan Babayeva bizim xalq artistimiz. Müğənni bəstəkar, prodüser, şovmən, bizim dostumuz Murad Arif. Və Azərbaycanın Eurovision siması, xarizmatik Çingiz Mustafayev. Azərbaycanda ən gözəl vokala sahib olan aparıcı Diva Leyla Quliyeva. Təşəkkür edirəm. Çox sağ olun. Mən soruşmayacağım kimin komandasına gəlib. Bizi səndən Eurovision var. Mən öz komandamda sizi görmək istəyirəm. Belə bir gözəl bir xanım gözləyirdim mən. Və çox istəyirəm ki... Dönərdiniz. Döndüm da. Leyla xan, o nə texnika idi elə? Sizdən öyrənmişəm. Necə səlis, düzgün, ürək yatımlı, duyğulu... Alqışlayırıq sizi. Təşəkkür edirəm hamınıza. Belə gözəl səs, belə olğun, belə bir kamil səs. Təbii ki, qız uşağında olmaz. Bu, yəqin ki, oğlan uşağıdır deyə bu düyməni bastım. Amma döndüm, gördüm nə? Telediva, Leyla Quliyeva. Yox, yox, utanıram. Belə şeylər çox deməyin, çox. İnana bilərəm. Gözəl qız, balaca qızım, nə olmaq sən böyüyəndə, kim olmaq istəyirsiniz? Çingiz əmin. Hobiniz, hobiniz. Yəni, bununla həvəskar olaraq məşğul olursunuz. Çingiz, otur, uzan, gör nə inirsən. Yox, burada. Çingiz əmin, mən əslində gələndə istəyirdim Zülfiyyə xanımın komandasını keçim. Aha. Və? Amma məni gördü, yadına düşdü ki... Amma mən belə fikirləşirəm ki, mən Vüqar Cəmalzadənin komandasına gedəcəm. Super, super. Vüqar müəllim hələ belə aranjman olmamışdı. Səs uşaqların, musiqi qrupunun rəhbəri, əməkdar artist, bəstəkar Vüqar Cəmalzadə. Anar Keterman, həm piyanoçu, həm aranjmançı. Böyük zəhmət oldu Vüqar müəllimlə çiyin-çiyinə çalışıb o. İki gitaracımız var bizim layihədə. Biri Anar İsaevdir. Digəri Salih Məmmədovdur. Bravo. Və şəffaf divarla özünü bizdən ayıran, amma ürəyi bizimlə hər zaman döyünən və zərb alətlərini döyündürən Emil Əliyev. Leyla, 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 Leyla. Neynədin sən, Leyla, neynədin sən? Daqqa bil, qor bil. Sağ salamat. Murad, bu nə idi Murad? Leyla konservatoriya məzunudur, özü də vokal üzrə. Çingiz gördüm. Yəni, bu təcrübləndirməməli bu. Mən şoktayam. Bilmirdiniz də oradan. Əməli başlı, yox, mən bilmirdim. Çox yaxşı zarafat idi. Çox güclü səsi var.